Marif. Ay Marif. Danış. Siz gedin. Danış mənlə, nə gedin? Sən qoyub gedərəm mənə. Gedərəm heç. Xüsusi kəşfiyyat bölüyünün sürücüsü olan Arif səngər yoldaşını döyüş meydanında tək qoymur. Güllə yağışına baxmayaraq ateş altında irəliyib dostunu xilas edir. Bugünkü görüşlərində də həmin anları yada salan dostlar baş verənləri hiss həyəcansız xatırlaya bilmir. Aprel döyüşlərinin də iştirakçısı olan Arif Musayev döyüş yoldaşı Marifin yaralandığını görən kimi ona tərəf irəlləməyə başlayır. Baxmayaq ki, qolundan və ayağından güllə yarası alır. Ateş səngimədiyindən havanın qaralmağını gözləyir. Çətinliklə də olsa Gizir Qazıyev anarla birgə Marifi neytral ərazidən çıxara bilirlər. Təcili tibbi yardım maşını ilə xəstəxanaya aparlarkən yolda Marifin ürəyi bir neçə dəfə dayanır. Cocu rayonundan gətirəndə orada Hacı kənd qəsəbəsi var. O qəsəbədə elə ki, yolda bir dəfə ürək dayanıbdı, masaj zad eləyibdilər, bir də aparat zad nəsə qoşubdular orada ambulansın içində ilkin müdaxilə. Deyə birinci dəfə aldım, daha da bildik ki, aldım da nəfəs gəldi. Sonra deyə o Haçkənd sözü yazılan yerdə deyə bir də dayandı ürək. Da. Dedik, baxıb yenə nə qədər ilkin yardım da elədik, almadı da, ürəkdə fəaliyyət eləmədi. Təzdən deyə biz bu əlimizdən gələn elədi almadın. Biz məlumat verdik hərbi siyasi tamam da şəhid statusda ora şəhid siyasına yazın. Amma öldürməyən Allah öldürmür deyiblər. Təcili yardım maşını xəstəxanaya çatıb qapısı açılanda Marif də gözlərini həyata bir daha açır. Sağ qalan döyüşçü namət gülləsindən daxili orqanlarını, böyrəyi, dalağı, ağciyəri, yoğun bağırsağının bir hissəsini itirib başından yara alır. İkinci qrup təyin eləyibdilər mənə. Bu yaxın 28-ində də bu ayın 28-i, sentyabrın 28-i. Mən də bu qrupla razı deyiləm. Mənə xəsarətim də çoxdur, yaram da çoxdur. Mənə iş qabiliyyətim tam itibdi, sıfır vəziyyətində. Bir tərəfim, sol tərəfim demək olar ki, işləmir. Mənə ikinci qrup təyin eləyibdilər. Mənə narazılığım var. Əslində Arif 44 günlük müharibə zamanı təkcə Marifi yox. Döyüş yoldaşı olan 27 nəfəri də düşmən gülləsindən qoruya bilib. Deyir ki, onun kimi hər kəs canını torpaq uğrunda fəda etməyə hazır idi. Quliyev hikmət vardı, gizir. Deməli, təsəvvür edin, F1-i düşmən atıbdır. F1-in qəlpələri, bu çənəsini qopardıb, bu insanın çənəsi yoxdur, indi dəmirlə yaşayır. Çənəsi yoxdur, dili parçadı belə. Əlinlə, uşaqlar deyir ki, buna, gəl səni çıxardıq sanitar. Baba evimin deyir ki, gəl səni çıxardım. Bu insan əlinlə belə-belə işarə eləyir ki, yox, mən aparmayam, mən döyüşəcəm burada. Bizi Qarabağa, Qarabağı da bizə məhz bu cür böyük ürəyə sahib, ölümün gözünə deyib baxan igidlərimiz qazandırdı. Sizə bir ömür təşəkkür borcumuz var.